Noyabrın 3-də Gəncə Ağır Cinayətlər Məhkəməsində 10 yaşlı Nərmin Quliyevanın qətlində təqsirləndirilən İlkin Süleymanovun növbəti məhkəmə prosesi keçirilib. Hakim Dadaş İmanovun sədirliyi ilə keçirilən proses qətlə yetirilən Nərmin Quliyevanın böyük bacısı 14 yaşlı Şəbnəm Quliyevanın dindirilməsi ilə davam edib. Təqsirləndirilən şəxsin qardaşı Adil Süleymanov Amerikan səsinə bildirib ki, Şəbnəm Quliyevanın dedikləri və ötən məhkəmə iclaslarında valideynləri tərəfindən verilən ifadələr arasında ziddiyyətlər var. İfadələrə əsasən, Nərmin itkin düşən gün atası ona gödəkçəsini əmisi gilə çatdırmağını tapşırıb. Atasının verdiyi ifadəyə görə o evdən çıxanda uzun-uzun arxasıca baxıb. Halbuki bacısının ifadəsinə əsasən, Nərmin gedəndə atası onun gedməyini görməyib. Həmçinin, müdafiəçilər güman edir ki, uşaq məhkəmə zalına iddiaçılar tərəfindən öyrədilərək çıxıb. İndi bunlar niyə olubdu, doğrudan mı Şəbnəmin dediyi kimi olub, doğrudan mı anasının dediyi kimi olub? Bugün inanın Allaha, mən o barədə bir söz deyə bilmirəm. Çünki mən gedişat onu göstərir ki, ziddiyyətlər çoxdur. Və gedişat da onu göstərir ki, Şəbnəm xanım sanki bilirsiniz, atasını qorumağa çalışırdı. Mən bunu hiss elədim. Çünki soruşanda ki, atan çölə çıxıbmı Nərminin arxasından baxmağa, dedi, yox çıxmayıb, yanımızda dururdu. Çünki o biraz düşünəsən, atan niyə çıxıbdı bu sualla, amma atası demişdi. Mən hiss olunur ki, ola bilsin bir uşaq kimi, ola bilsin ki, atasını. Mən düşünmürəm Şəbnəm, amma düşünürəm ki, Şəbnəmi öyrədiblər. Müdafiəçilər bütün olanları polis rəisi Şirzad Əskərov tərəfindən planlaşdırıldığını hesab edir və onların sözlərinə görə bir çox faktlar bunu təsdiq edir. Bu işin başında duran Şirzad Əskərov qızın anasıdır. Qızın anası hər şeyi bilir ki, nənə bu cinayətin açılmasını onlar istəmirlər. Niyə? Bizə maraqlı olan bir şeydir ki, bu Nərmin körpənin qanı batmasın. Növbəti məhkəmə iclası noyabrın 17-sinə təyin edilib.